Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. İşgüzar səhəri təqdim edirik və bizə ayrılan təxminən 3 saat ərzində çox maraqlı, önəmli, vacib mövzularla yenidən sizin qarşınızda olacaq. İşgüzar səhər komandası olaraq. Hər vaxtın xeyir olsun, Çinarə. Salamlayıram səni. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Mayın 5-ci gününü yaşayırıq və küləkli bir hava şəraiti müşahidə edilir. Ona görə də çölə çıxarkən ehtiyatlı olun. Bugün isə biz əsas mövzuları və aktual məsələləri müzakirəyə çıxaracaq. Təxminən 3 saat ərzində studiyamızın qonağı ekspertlər olacaq. İlk olaraq isə gəlin anonsları nəzər yetirək. Bəli, hər birimizin çoxdandır gözlədiyi bir mövzu Lavrov həm Bakı və Ermənistana gələcək. İlkin olaraq bugün Ermənistana səfər edir Rusiyanın Xarici İşlər Naziri. Peyvənd istehsalçılarının gəlirləri kəskin artıb. Bu haqda detallı danışacaq. Vətən müharibəsi qəhrəmalarının ailə üzvləri güzəşli şərtlərlə mənzilə sahib ola biləcəklər. Bu haqda qonaqlarımız da məlumat verəcək. Türkiyə şirkətləri Qarabağda yeni sahələrə investisiya qoymağa hazırlaşır. Həmin şirkətlərin nümayəndələri ilə danışacaq. Və hava ilə bağlı xəbərdarlıq edildi. Güclü külək əsəcək və yağış yağacaq. Virtual tamaşalar özünü doğruldurmu? Verilişimizin 3-cü hissəsində bu barədə də müzakirəmiz olacaq. İndi isə manşet gündəmində ötən sıq ərzində həm dünya və ölkəmizə dair hansı xəbərlər var, istəyirik onları da sizinlə paylaşaq. Artıq güclü külək və eyni zamanda yağış regionlarda öz fəsadlarını göstərdi. Gəncədən danışacaq. Gəncə şəhərində gecə saatlarından başlayaraq elə güclü yağış yağmağa başlayıb. Yağıntılı hava şəraiti şəhərin məsəti qəsəbəsində fəsadlar törədib. Qəsəbənin küçələrinə bir neçə fərdi evin həyətinə yağış suları dolub və fərdi təsərrüfatlara da ciddi ziyan dəyib. Bəli, imkan olduğu müddətdə Gəncədən də bağlantı yaratmağa çalışacaq və son məlumatları sizə təqdim edəcək. Bugündən isə təhsil müəssisələrində müddətsiz müqavilə ilə işləyən müəllimlərin yerdəyişmə müsabiqəsinə başlanılır və müsabiqədə iştirak eləmək üçün elektron sənəd qəbulu mayın 16-sına qədər davam edəcək. Müsabiqə zamanı namizədlərin topladıqları bal artım əmsalına vurulacaq. Hər bir təbii ki, şəxsə uğurlar arzu buyuruq. Yer gəlmişəm, biraz əvvə dediyimiz kimi Lavrovun həm Yerevana, eyni zamanda Bakı səfəri də çox ciddi müzakirə mövzusudur və bu iki ölkə arasındakı münasibətlər ciddi təsir edəcək bir səfər olacaq. Elə bugün dediyimiz kimi Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ermənistana səfər edir. Nazir 5 may, yəni bugün Yerevana səfər etsə də rəsmi görüşsə 6 mayda başlayacaq. Daha sonra Lavrov mayın 10-u və 11-də Azərbaycanda işgüzar səfərdə olacaq. Nazirin rəsmi nümayəndəsi Maria Zaxarova bildirib ki, Lavrov Ermənistan və Azərbaycan rəhbərliyi ilə danışıqlar zamanı 9 noyabr və 11 yanvar bəyanatlarına xüsusi diqqət ayıracaq. Bəli, elə bu mövzuda da verilişimizin birinci hissəsində geniş şəkildə müzakirə aparacaq və təbii ki, bu səfərlərdən gözləntilər nələrdir və yaxud da hansı məsələlər öz həllini tapa bilər bu barədə müzakirəmiz olacaq. Digər xəbərimiz də Rusiya ilə bağlıdır. Rusiyanın Parisdəki səfiri Aleksey Mişkov Moskvanın Avropa rəsmilərinə tətbiq elədiyi sanksiya səbəbindən Fransa Xarici İşlər Nazirliyinə çağırılıb və səfirin diqqətinə çatdırılıb ki, Fransa hökuməti bir sıra Avropa rəsmilərinə qarşı elan edilmiş tədbirləri qətiyyətlə pisləyir. Avropa Parlamentinin rəhbəri, Avropa Komissiyası sədrinin müavini və Fransalı millət vəkili Jacques Marie üçün tətbiq edilən sanksiyalara diqqət çəkilib. Bəli, artıq bununla bağlı Rusiya tərəfindən Avropa İttifaqı da öz rəyini bildirmişdi və yeni sanksiyaların gündəmə gətirilməyinin vacib olduğu qeyd edilmişdi. Və Çinarə eyni zamanda Ukrayna-Rusiya münasibətləri ilə bağlı bir gərginlik son zamanlar hökm sürür. Nisbi bir sakitlik olsa da Ukrayna Prezidenti Zelenski bütün problemlərin həllini NATO-da görür və hesab edir ki, bu il ərzində NATO üzvlüklə bağlı əsas məsələlər həll olunar. Amma bəzi dövlətlər buna qarşıdır. Bu barədə istəyərdik ki, biz sizə məlumatı çatdıraq. Hazırda Ukraynanın alyansı üzvlüyü barədə danışıqlar hələ tezdir və bu dərin konsensusa dayanmalıdır. Və bu sözləri Portuqaliyanın müdafiə naziri Jair Gomes mətbuata açıqlamasında bildirib. Nazir həmçinin Ukraynanın NATO-ya daxil olmasının ölkə daxili vahid fikir yarandıqdan sonra mümkün olacağını da ifadə edib. Portuqaliya narazıdır.
Bəli, artıq dünyada siyasi cəhətdən də müəyyən problemlər baş verir və yenə də belə deyim qarışıqlıq yaşanır. İsrailin baş naziri Benyamin Netanyahu isə yeni hökumətlə bağlı xəbər var və söylənilib ki, Netanyahu-ya yeni hökuməti formalaşdırması üçün prezident verdiyi 28 günlük müddət 5 mayda bitib. Bu barədə prezident dəftərxanası məlumat yayıb və qeyd olunub ki, artıq Netanyahu dövlət başçısını hökumət qura bilməyəcəyi barədə məlumatlandırıb və mandatı prezidentə qaytarıb. Bildirib ki, prezident bugün Knessetdə təmsil olunan partiyalarla hökumətin formalaşması prosesinin davam etməsi üçün əlaqə quracaq. Bəli, pandemiya nəhayət ki, fond bazarlarına çox ciddi təsir etməyə başladı və bununla bağlı xəbərimiz var. Biz indi həmin səhm bazarına diqqət yetirsək, yalnız dərman istehsalçıları istisna olmaqla digər bazarlarda kəskin bir enişi müşahidə edir. Elə bugün Nasdaq elektron birjasının indeksi 2% həddində, yəni 13544 bənd dəyərinə düşüb. Dow Jones sənaye indeksi isə 0,13% artaraq 34130 bəndə qalxıb. S&P 500 indeksi də 0,6% azalaraq 3971 bəndə düşüb. Birjalarda WTI markalı neftin iyun futuresləri isə 66,12 dollara satılıb, yəni neftin son futureslər dəyərində isə nisbətən biz bahalaşmanı müşahidə edirik. Bir xəbərimiz də var, maraqlı bir məlumatdır. Bu ilin birinci rübündə Pfizer şirkətinin səhmdarlara aid olan xalis mənfəəti təxminən 1,5 dəfə artaraq 4,8 milyard dollara ötüb. Bu barədə şirkətin maliyyə hesabatında bildirilir. Şirkət həmçinin cari il üçün gəlir üzrə proqnozunu 70,5-72,5 milyard dollara yüksəldib. Əvvəllər bu rəqəmin 59,4-61,4 milyard arası dollar arası olacağı gözlənilirdi. Deməli, bir sözdən artıq vaksinlər öz sözünü deyir. Çox maraqlı xəbəri təqdim elədin Çinarə və xatırlayırsanız, Ümumdünya Səhiyyə Təşkilatı dəfələrlə bəyan edib ki, bəzi dərman istehsalçıları öz məhsullarını digər inkişaf etməkdə olan ölkələrə və zəif kasıb ölkələrə satmaqda maraqlı deyirlər. Elə əsas səbəb də məhz bu bazarlarda öz dəyərlərini artırmaqla ibarət yəqin ki, Moderna bir ildə 8% dəyəri artıb səhmlərdə. Belə, müzakirələri çatdırdıq, daha doğrusu media gündəmində yer alan xəbərləri diqqətinizə çatdırdıq. İndi isə sosial şəbəkələrdə paylaşdığınız sizi narahat eləyən və yaxud da aktual məsələlərlə bağlı müzakirə aparacaq. Buyur, Rəsim, ilkin olaraq sən başda istəyərdin. Bəli, dünənin, yəni ötən sutka ərzində ən çox paylaşılan və eyni zamanda bir müzakirə, mübahisə yaradan məsələlərdən biri də erməni hərbçilərinin Yerevana qaytarılması ilə bağlıdır. Azərbaycanın həbsdə saxlanı 3 erməni hərbçisindən söz gedir və onlar azad olunublar. Həmin şəxslər Robert Vardanyan, Samjel Suxyan və Seyran Tamazyandır. Hərbçilər Bakı-İrəvan reisi ilə yola salınıblar dünən axşam saatlarında və bunun da bir siyasi hərbi tərəfində yəqin ki, ekspertlərimizdən danışacaq və qeyd olunur ki, həmin şəxslər terror aktlarında, yəni azad olunan ərazilərdə terror aktlarında iştirak etməyiblər, bu səbəbdən də buraxılıblar. Həmçinin də vurğulanır ki, Azərbaycan bu dəfə də humanizm nümayiş etdirdi. Digər bir xəbərimiz də var, sosial şəbəkələrdə yayılan Fransanın Ermənistandakı səfiri ötən gün bəzi açıqlamalarla yadda qalıb və səfir Jonathan Locati tezliklə Rusiya və Fransa prezidentlərinin Qarabağ probleminə dair ciddi təşəbbüs göstərəcəklərini vurğulayıb. Bu da sosial şəbəkələrdə ən çox müzakirə edilən məsələlərdən biri olub, xüsusilə də Rusiya və Fransa prezidentlərinin Qarabağ probleminə dair müzakirə aparacaqlar qeyd olunur, amma Azərbaycan tərəfi artıq dəfələrlə vurğulayıb ki, Qarabağ münaqişəsi bitib və bəzi həllini tapmayan məsələlər var. Bu isə Azərbaycanın istəyi ilə, Azərbaycan tərəfinin təklifi ilə həll olunacaq. Yəni, əslində burada Rusiya və Fransa Qarabağın müqəddəratını həll etməməlidir. Bəli, indi isə digər bir məsələmiz də var. İstərdik ki, bu daha çox vətən müharibəsi qəhrəmanlarını düşündürən bir mövzudur. Bununla bağlı İpoteka və Kredit Zəmanət Fondunun mətbuat katibi Yeganə Ramazanova ilə istəyərdik ki, biz söhbətimizi edək. Yeganə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Hər vaxtınız xeyir olsun, mən də hər birinizi salamlayıram, o cümlədən tamaşaçılarımızda sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Təbii ki, vətən müharibəsi qəhrəmanları üçün müəyyən güzəşlərin nəzərdə tutulduğu dünəndən etibarən müzakirə edilir. Bu güzəşlər tam olaraq nələrdən ibarətdir? Bu barədə məlumat verərdiniz, yəqin ki, onlar da bizi izləyirlər.
2020-ci ilin sentyabr ayının 27-sində başlayan və 44 gün davam edən vətən müharibəsi Cənab Prezident Ali Başkomandan İlham Əliyevin siyasi qətiyyəti və rəhbərliyi altında Şanlı ordumuzun qələbəsi ilə başa çatdı və biz 30 ilə yaxın düşmən tahtarı altında olan torpaqlarımızı geri qaytardıq. Bir daha vətənin müstəqilliyi və torpaqlarımızın azad olunması uğrunda canından keçən hərbi qulluqçularımıza Allahdan rəhmət diləyirik. Bilirsiniz ki, bugünə qədər güzəşli şəhərlərə əldə etmək istəyən və bu kateqoriyanın malik şəxslər Azərbaycan Respublikasının kateqoriyanın zəmanət fonunun vəsait hesabını kateqoriyanın macunlərdən güzəşli kateqoriyanın bilinin verilməsi qaydası ilə bu siyahı tənzimlənirdi və bugünə qədər bu kateqoriyaya məxsus milli qəhrəmanlar, onların ailə üzvləri, tamamilə şəhid ailəsinin üzvləri və ən azı 2 hərbi xidmətdə olan həmçinin istefaya və ehtiyata buraxılmış Azərbaycan Respublikasının hərbi qulluqçuları bu siyahıda yer alır və Cənab Prezidentin 4 May 2022 il tarixini fərmanı ilə bu siyahıya vətən müharibəsi qəhrəmanları və onların ailə üzvləri, həyatdaşları və övladları da bu siyahıya əlavə edildi. Yəni artıq vətən müharibəsi iştirakçıları və onların ailə üzvləri də güzəşli iştirakçılarından faydalana biləcəklər. Bu bir daha vətən müharibəsi iştirakçılarının daim dövlətin qarşısı ilə əhatələnmək üzvləri və bu proseslərin davamlı olacağını göstərir. Yeganə xanım, vətən müharibəsi qəhrəmanları, onların ailə üzvləri, övladlarına dünənki fərmanla təqdim olunan güzəştlər əsasən nədən ibarətdir? Yeganə xanım, bir də səsinizdə kiçik bir problem var. Xahiş edərdik, biraz yaxın əyləşəsiz, bəlkə həmin problem həllini tapar. Mən sözün düzünə yaxın əyləşmişəm. Normaldır indi səs. Bəli, bəli, buyurun. Sualımızı bir də qeyd edək. Vətən müharibəsi qəhrəmanları, onların ailə üzvlərinə və övladlarına təqdim olunan bu güzəştlər əsasən nə ilə bağlıdır? Əvvəla onu qeyd edeyim ki, bugünə qədər fondun xəttiylə 33.416 ailə mənzil sahibi olub ki, bu ailələrində 11.442 nəfərini güzəştli kateqoriya ailə olan şəxslər təşkil edir və bu şəxslərində 60%-nin çox hissəsini hərbi qulluqçuların payına düşən kreditlər təşkil edir. Biz güzəşli ipoteka kreditlərinə danışarkən şərtlər bundan ibarətdir ki, güzəşli kateqoriyaya məxsus şəxslər maksimum 100 min manat həcmində, maksimal müddət 30 min olmaqla 4% kredit əldə edə bilirlər. Və bütün ipoteka kreditinin verilməsində, dövlət xəttinin verilməsində mahiyyət vətəndaşların mənzil şəraitinin yaxşılaşdırılmasıdır. Çox sağ olun, minnətdarıq sizə, təşəkkürümüzü bildiririk ətraflı məlumata görə və yeni xəbərlər var, istərdik ki, onları da təqdim eləyək. Xalq şairi Fikrət Qoca həyatını itirib, vəfat eləyib və bu barədə yeni bir məlumat var və Azərbaycan Yazıçılar Birliyinin birinci katibi xalq şairi Fikrət Qoca vəfatı ilə bağlı Xəyal Rıza məlumat verib və o söyləyib ki, səhər saatlarında evində vəfat eləyib xalq şairi və həmçinin vurğulanıb ki, Fikrət Qoca, hər biriniz artıq bilirsiniz ki, 1935-ci il avqustun 25-də Ağdaş rayonunun Kötanar kəndində anadan olub və 1964-cü ildə Moskvada Maksim Qorki adlan Ədəbiyyat İnstitutunu bitirib və bir sıra əsərləri təbii ki, var və Allahdan rəhmət diləyirik xalq şairimizə. Digər məlumatımız bu gecə Azərbaycanda Ramazan ayının 3-cü Qədir, yəni Əhya gecəsi olacaq və Qədir gecəsi mayın 5-dən bugündən 6-na keçən gecəyə də təsadüf edəcək və bu Qədir gecəsi mayın 9-unda olacaq növbəti sonuncu Qədir gecəsi. Eyni zamanda Qafqaz Müsəlmanları İdarəsinə verilən məlumata əsasən koronavirus pandemiyası ilə əlaqədar olaraq Qədir gecəsinin məscidlərdə keçirilməsi qadağan olunur. Bəli, yeni xəbərləri təqdim etdik. İndi isə təklif eləyərdim ki, digər mövzularımızın müzakirəsinə keçək. Xüsusilə də Azər Xalça 5 yaşını qeyd eləyib, bilirsən ki, və bu günlərdə xalça məsələsi bizim üçün
xüsusilə aktualdır. Çünki bilirik ki, illərlə Qarabağın bir səsini belə deyim, işğal edən ermənilər həm də bizim xalçalarımızı mənimsəməyə çalışıblar. Qarabağ xalçalarını oğurlayaraq, götürərək dünyanın müxtəlif yerlərində erməni xalçası adı ilə satmağa çalışıblar və yaxud da təqdim etməyə, nümayiş etdirməyə çalışıblar. Artıq amma həmin ərazilər yenidən Azərbaycandadır və biz həqiqətlərimizi dünyaya çatdırmaq şansı qazanmışıq. Ona görə də bugün xalçanın, Qarabağın sərvəti, Azərbaycanın sərvəti olduğunu bir daha vurğulamaqda fayda var. Təklif eləyərdim ki, elə xalçalarımız, dünənimiz, bugünümüz, sabahımız mövzusunda da konferans keçirilib və o konferansla bağlı və digər məsələlərə dair müzakirə aparaq. Bəli, yer gəlmişən 2016-cı ilin bugünü, yəni may ayının 5-də dövlət başçısının sərəncamına əsasən Azər xalça yaradıldı və həmin gündən etibarən xalçaçılar günü kimi qeyd olunur və bugün Azərbaycan xalçaları dünyanın müxtəlif ölkələrinə artıq satılmaqda, ixrac olunmaqdadır və eyni zamanda qeyd olunduğu kimi bugün əsas məsələlərdən biri də Ermənistan tərəfindən Azərbaycan xalçalarının məhv edilməsi, sıradan çıxarılması, erməniləşdirilməsi və özünküləşdirilməsi ilə bağlıdır və eyni zamanda xalçaçılıq sənətinin qorunması və saxta xalçaçılığın qarşısının alınması ilə bağlı da məhz bugün təsis olunur. Bəli, ona görə də Azər Xalçanın mətbuat katibi Xatun Abdullayev ilə bu barədə müzakirə aparacaq. Hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Bir neçə dəqiqə sonra bağlantımızı yaratmağa çalışacaq. Ondan öncə isə bir daha qeyd eləyək ki, 5 may xalçaçı günüdür və bu münasibətlə də belə bir mətbuat konferansı keçirilib və təbii ki, Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə reallaşdırılan video konferansda çıxış eləyən Mədəniyyət Nazirinin müavini Sevda Məmmədəliyeva ölkəmizdə xalça sənətinin qorunması və inkişafına töhfə verən xalça ustalarını Peşə bayram münasibəti ilə təbrik edirik, belə bizdən bütün xalçaçıları təbrik edirik və ümid edirik ki, elə illərlə ilmə-ilmə toxunan o xalçalar bugün Azərbaycan xalçaları kimi bütün dünyada tanınacaq. Necə ki, tanınır əslində bizim xalçalarımızın tarixi doğrudan da çox qədimə dayanır rəsim, amma təəssüflər olsun ki, bugün biz o xalçalarımızı istədiyimiz formada da dünya belə deyim, sferasına çıxara bilmirik, dünyaya nümayiş elətdirə bilmirik, bəzi hallarda uğurlanır, bəzi hallarda isə heç onların dəyəri bilinmir. Ona görə də bu kimi problemlər çıxır. Bugün yeri gəlmişən Azər xalçanın müxtəlif şöbələri, filialları və ölkəmizin müxtəlif regionlarda, bölgələrində, rayonlarında açılır. Bunun xarici bazarlara bizim məhsullarımız çıxarılmaması hesab edirik ki, son vaxtlarında daha çox müzakirə olunan mövzusu ondan ibarətdir ki, özəl şirkətlər də məhz bu prosesə cəlb olunsun. Yəqin ki, bir yenilikləri də biz bu barədə görəcəyik. Dünən konferansda qeyd olunan, video konferansda qeyd olunan çox mühüm bir məsələ də var idi və qeyd olundu ki, ümid edirik ki, Xalça Muzeyinin Şuşa filialı tezliklə elə Şuşada yenidən açılacaq və Qarabağ xalçaları doğma yurdunda sərgilənəcək. Bu və digər məlumatlarına bağlı Azər Xalçanın az öncə də qeyd elədiyim kimi mətbuat katibi Xatun Abdullayev ilə danışacaq. Hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Hər vaxtınız xeyir, sabahınız xeyir. Xoş gördük, hər vaxtınız xeyir olsun. İlkin olaraq təbii ki, xalçaçı günü münasibəti ilə, peşə bayram münasibəti ilə hər birinizi təbrik edirik və təbii ki, bu sahədə hansı işlər görüləcək, bundan sonraki mərhələdə Qarabağ xalçalarının nümayiş etdirilməsi, Qarabağ xalçalarının bütün dünyada Azərbaycan xalçaları kimi tanıdılması istiqamətində hansı işlər görüləcək? Çünki bu il sizin də öhdənizə düşən işlər əslində digər illərdə olduğundan daha çoxdur. Bəli, düzgün vurguladınız. Bugün xalçaçı günüdür. Artıq 5 ildir ki, Azərbaycan xalçaçıları Azər xalçanın yaranma gününü bayram kimi, peşə bayramı günü kimi qeyd edirlər. Bugün Azər xalçanın ən kiçik işçisindən tutmuş, bu möhtəşəm xalçaların ərsəyə gəlməsində rolu olan ən böyük işçiyə qədər hər kəsin bayramıdır. Mən yer gəlmişkən buradan bizi izləyən xalçaçılarımız varsa, onları da təbrik edirəm hamısını. Bilirsiniz ki, Azər xalçanın əsas vəzifələrindən biri odur ki, Azərbaycanda xalça və xalça məmulatlarının istehsalı, onların
ixracı daxili və xarici bazarda onların satışını təşkil edir. Bizim əsas məqsədlərimizdən biri budur. Bununla bağlı hazırda Azər Xalça olaraq çox böyük layihələrimiz var. Azərbaycan xalçalarını dünyaya təqdim etmək və satmaq baxımından. Bilirsiniz ki, bizim xalçalarımız dünyada hər zaman həm keyfiyyəti, həm gözəlliyinə görə ən tələbat duyulan xalçalardan biri olub və tarixin demək olar ki, bütün mərhələlərində dünyaya məhz Azərbaycan xalçası adı altında satılıb. Müəyyən dövrlər olub ki, bizim xalçalarımız dünyaya Rus xalçası, Sovet xalçası, Qafqaz xalçası adı ilə təqdim olunsa da, biz yenidən həmin Azərbaycan xalçası adı altında yəni öz xalçalarımızı dünyaya satmağı bacarmışıq. Hazırda da bizim əsas məqsədimiz məhz bu ad altında, brend adı, Azər xalça brendi xalçası brendi adı altında xalçalarımızı satmaqdır. Bununla bağlı yaxında görəcəyimiz ən böyük iş odur ki, İçəri şəhərdə bizim çox gözəl, möhtəşəm bir showroomumuz açılacaq və həmin showroomda biz Azərbaycan xalçalarını həm xarici qonaqlarımıza, həm turistlərimizə təqdim etməklə yanaşı Azərbaycanın xalça qurumları almaq istəyən adamlar da ora gedib bəyəndikləri xalçanı satın ala bilərlər. Məsələni də öyrənmək istəyərdik. Biraz əvvəl siz bir mövzuya toxundunuz. İndiyə kimi Azərbaycan xalçaları Rus, Qafqaz, Sovet xalçaları kimi dünya bazarlarına çıxarıb. Hətta son vaxtlar erməni xalçaları kimi də biz o təqdimatı görmüşük. Baxın, Azər xalçı olaraq bu 5 il ərzində bu təqdimatı aparmaq üçün hansı işləriniz, hansı layihələriniz, hansı tədbirləriniz görülüb? Mən bir şeyi vurgulayım ki, bu tarixin yalnız bir məqamında olub ki, Azərbaycan xalçaları dünyaya elə adına təqdim edilib. Deyək ki, 19-cu əsrin əvvəllərindən 20-ci illərə qədər bir dövrdə belə olub. Rus xalçası, Sovet xalçası və yaxud da ki, bizim bölgələrin adı ilə, məsələn, Bakı, Şirvan, Qəbələ belə adlarla bölmək üçün belə adlardan istifadə edirlər. Daha sonra biz bu adı bərpa etmişik. Azər xalça bu 5 il ərzində xarici ölkələrlə yaxşı əlaqələr qurub, xarici ölkələrin deməli xalça istehsalını etmək üçün tətbiq edildikləri maddi texniki bazanın daha gücləndirilməsi, yeni texnikaların tətbiq olunması kimi məsələlərdə çox xoşa gələn addımlar atılıb. Bu ildən isə bizim məqsədlərimiz istehsal etdiyimiz xalçaları artıq gözəl bir şəkildə PR etmək, dünya bazarına onu çıxartmaqdır. Yalnız böyük xalçaları deyil, biz həm də kiçik ölçülü xalçaları toxunmağına diqqət yetirəcəyik. Bundan əlavə biz yaxın zamanlarda istəyirik ki, insanların Azər xalçanın açıq səhmdar cəmiyyətinin ümumiyyətlə bütün cəmiyyəti açıq bir şəkildə fəaliyyətini davam etdirir. İnsanlar istədikləri vaxt bizim emalatxanalara gedə bilsinlər, oradakı proseslərlə tanış ola bilsinlər. Hətta həmin prosesin bir hissəsi olaraq özləri də o xalça çox toxuma prosesində iştirak edə bilsinlər. Çox sağ olun. Təşəkkürümüzü bildiririk sizə ətraflı məlumata görə və sizin də vurguladığınız kimi artıq bu istiqamətdə bir çox işlər görülüb və yəqin ki, bu il daha çox Qarabağla bağlı planlarımız olduğu üçün, bərpa planları olduğu üçün yəqin ki, elə xalçaçılıq sənəti də, xalça məsələsi də, mövzusu da aktual olaraq qalacaq. Belə, digər mövzularımıza keçək. Bu barədə kifayət qədər danışdıq deyə düşünürəm və vaksinlər məsələsini vurgulamışdım az öncə və qeyd eləmişdik ki, artıq bəzi dərman şirkətləri öz varlarına var qatıblar və belə deyim, müəyyən iqtisadi oyunların içində görür vətəndaşlar özlərini. Elə buna yaxın bir mövzu var. İndi bu xəbər yayımlandı və artıq Britaniya 50 yaşdan yuxarı vətəndaşlarını üçüncü dəfə vaksin olmaqla bağlı təklif irəli sürəcəklər və Britaniya hökumətində artıq bu məsələ gündəmdir, müzakirə mövzusudur və bu xəbərlər 2 dəfə vaksin olmalıdır. Artıq Britaniya yəni üçüncü dəfə 50 yaşdan yuxarı şəxslərin peyvənd olması ilə bağlı tövsiyələr irəli sürüb. Elə Çinar hesab edirəm, bu da ondan xəbər verir ki, doğrudan da vaksin bazarında, peyvənd bazarında bu istehsalçılar arasında çox ciddi rəqabət, hətta bir savaş gedir. Elə statistik məlumatlara da baxdıqda az öncə sən də bu məsələni vurgulamışdın. Moderna 1 il ərzində dəyəri, bazar dəyəri 800% artıb.
Digər şirkətlərdə də biz eyni halı müşahidə edirik. Elə bu ilin ilk rübündə, yəni yanvar, aprel ayları ərzində hansı proseslərin, artımların şahid olduq? Elə ilkin olaraq Pfizer. Onun bir səhmin dəyəri 27 dollardan 40 dollara kimi bahalaşıb. AstraZeneca'da da ciddi bahalaşma müşahidə edilib və 7242 dollardan 7629 dollara qədər bahalaşıb. BioNTech'də 4 dəfəyə yaxın bir artımı biz müşahidə edirik. Yəni onun bir qiymətli kağızının bir səhvinin dəyəri 44 dollardan 186 dollara kimi artım eləyib. Johnson & Johnson'da isə 119 dollardan bu rəqəm 167 dollara qədər artıb. Yəni, bütün dərman şirkətləri vaksinlər sayəsində artıq, belə deyim, səhmlərinin qiyməti bazar dəyərləri artıb. Və maliyyə bazarları üzrə ekspertlər dəfələrlə bu məsələyə vurğulayıblar ki, pandemiya əgər bir tibbi məsələ, bir xəstəlikdirsə, amma COVID-19 və eyni zamanda bu vaksinlərsə bir maliyyə mövzusudur. Elə bu rəqəmlər də onu deməyə əsas verir ki, ümumdiyyə səhiyyə təşkilatının iradlarına biz diqqət yetirsək, niyə vaksinlər bərabər paylanmır? Ona görə ki, artıq bu şirkətlər bazarda özlərini diktə edirlər, öz məhsullarını. Elə bu barədə iqtisadçı Seymur İbadovla müzakirə aparacaq və Seymur bəy daha geniş şəkildə söyləyəcək ki, əslində vaksin istehsalçılarının bu rəqabəti həm iqtisadi baxımdan onlara hansı xeyirlər gətirir, həm də insanlara, belə deyim, zərərləri nələrdən ibarətdir. Hər vaxtınız xeyir olsun, Seymur bəy, salamlayırıq sizi. Sabahınız xeyir olsun. Seymur bəy, rəqəmlərə baxdıqda əslində mənzərə qismən aydın olur. Yəni, şirkətlər öz səhmlərinin bazar dəyərlərini kəskin şəkildə artırıblar. Hətta Moderna'nı az öncə vurguladıq, bir il ərzində 800% artım müşahidə olunur. Bütün bunları nəzərə alsaq, vaksin istehsalçılarının bazarda dəyəri necədir və bundan sonraki mərhələdə bütün bu proseslər necə cərəyan eləyə bilər? Təşəkkür edirəm sualınıza görə. Əvvəlcə qeyd edim ki, bu proses ümumiyyətlə gözlənilən bir proses idi. Yəni, artıq keçən il pandemi ilə bağlı olaraq iqtisadçılar bununla bağlı öz fikirlərini artıq qeyd etməyə başlamışdılar. Və hətta biz özümüz də müəyyən bir araşdırma aparmaqla müəyyən mənada hansı sahələrin bu il daha çox gəlir qazana biləcəyinə dair müəyyən açıqlamalar vermişdik. Və bu açıqlamalar içərisində bu farmasevtik şirkətlər də xüsusi bir yer almışdı. Çünki gözləntilər onu ilə bağlı idi ki, vaksin üzərində müəyyən işlər davam elətdirilir və təbii ki, bu işlərin nəticəsi onların satış mərhələsində özünü göstərməli idi. Sırf bu baxımdan biz əgər keçən ilin sonlarına baxmış olsaq, istəyir Pfizer şirkəti olsun və yaxud digər bayaq sadaladığınız bir çox şirkətlərin siyasını nəzərdən keçirmiş olsa, BioNTech şirkəti olsun və s. Biz görmüş olarıq ki, onların səhmlərində müəyyən bir düşüşlər müşahidə olunmuşdu. Amma il başlayandan bu şirkətlərin demək olar ki, qiymətləri qalxıb, yəni kifayət qədər qalxıb və bunun da əsas səbəblərindən biri bir çox ölkələrin daha çox öz yəni vaksinlərin alınmasına üstünlük verməsi ilə bağlıdır. Yəni bilirsiniz ki, Biden seçkilər öncəsi də söz vermişdi ki, prezident seçilərsə, o bu məsələyə xüsusi bir diqqət ayıracaq. Və həqiqətən də ilk 100 günlük, yəni bir müddət ərzində o verdiyi sözün üzərində dayandı. Əlavə olaraq 1-2 milyon doza Pfizer vaksininin yəni alınmasını bərpa etdi və eyni zamanda vaksinləşmə prosesini daha da sürətləndirdi. Yəni bütün bu hallar birbaşa olaraq həmin bu şirkətlərin gəlirlərinə də müsbət təsir edir və eyni zamanda xüsusi olaraq vurğulamaq lazımdır ki, bütün bu prosesləri eyni zamanda sürətləndirən də iqtisadiyyatla bağlı olan gözləntilərin yaxşılaşmasıdır. Yəni, inflyasiyanın sürətlənməsi və eyni zamanda gözləntilərin pozitiv tərəfə dəyişməsidir. Yəni, bu təkcə bu farmasevtik şirkətlər deyil, biz başqa sahələrin də səhmlərinə nəzər yetirmiş olsaq, görmüş olarıq ki, ümumiyyətlə bütün səhm indekslərində müəyyən bir artım var.
S&P olsun, Dow Jones olsun. Təbii ki, biz bunu dünən axşam biraz vəziyyət biraz dəyişikliyə doğru gedib. Çünki Yellen çıxışında müəyyən bir ifadələr işlədi və bu ifadələrin nəticəsi ilə dünən demək olar ki, bütün Avropa bazarları, Amerika bazarlarında qısa müddətli sell-off-lar baş verib. Yəni Asiya bazarı da eyni olaraq, yəni eyni cür açılıb. Amma ondan sonra Yellen öz dediklərinin biraz səhv başa düşüldüyünü xüsusi vurğulayıb və düşünürəm ki, yəni bundan sonra da biz bu düşüşdən sonra yəni müəyyən bir düzəlmələrin yəni şahidi olacağıq. Seymur müəllim, hal-hazırda bazarda baş verən proseslərə biz diqqət yetirsək, hər hansı bir məhsula etibar varsa, hər hansı bir məhsula tələbat varsa, onu qiymət hökmən artmalıdır. Amma söhbət vaksinlərdən, peyvəndlərdən gedirsə, bugün dünya əhalisinin bu məhsulları birbaşa ehtiyacı var. Elə qonşu Gürcüstanla bağlı son məlumat yayıldı. Cəmsə gün ərzində 3000 nəfər vaksin oluna bilir. Və indiyə kimi 45 min insan peyvənd olunub. Sizcə hal-hazırda dərman istehsalçılarının, səhmlərinin bu sürətlə kəskin artmasının səbəbi bazarın tələbləridir, yoxsa manipulyasiya amilləridir? Və maliyyə bazarları üzrə ekspert kimi sizin fikriniz bizim üçün maraqlıdır. Bilirsiniz, mən bunu daha çox ümumi proseslərim. Təbii ki, sizin vurguladığınız məsələ də öz sözünü deyil. Yəni, bu onunla bağlıdır ki, həqiqətən də biz bazarda vaksinlərin ədalətsiz bölgüsünü müşahidə etmiş oluruq. Yəni, və xüsusilə də vurguladım ki, inkişaf etmiş ölkələr vaksinlərin yəni alışına çox üstünlük verir və demək olar ki, həmin şirkətlər artıq vaksin buraxılmamışdan qabaq bir çox şirkətlər dövlətlərlə müqavilələr imzalanmışdı və artıq öhdəliklər götürmüşdü üzərinə ki, həmin vaksinləri istehsal edib satacaqlar. Və təbii ki, burada maddi maraqları da vurgulamaq lazımdır. Yəni, hər bir ölkə istər ki, təbii ki, onun şirkətinin istehsal etdiyi həmin vaksinlər yəni, satılmış olsun. Və burada biz ədalətsiz bölgünü müşahidə edirik. Yəni, misal üçün, mənim üçün acınacaqlı olan insan olaraq, acınacaqlı olan və ürəyimi yandıran məsələlərdən biri, misal üçün, son zamanlar Hindistanda baş verən proseslərdir. Yəni, o görüntülərə baxmaq insanı həqiqətən də həqiqi mənada üzür. Amma bu da hamısı bu vaksinlər arasında ədalətsiz bölgünün nəticəsidir. Amma ümumi olaraq səhmlərin qiymətinin yüksəlməsi və əgər biz burada digər sahələri çıxsaq, yəni burada bir çox şirkətləri göstərmək olar, amma bunun bir çox səbəbləri var. Yəni bu səbəblərdən ən əsası dövriyyədə kifayət qədər izafi likvidliyin olmasıdır. Yəni ilin əvvəlindən ümumiyyətlə bu stimulaşdırma proqramları adı altında Amerika Birləşmiş Ştatlarında 12,3 trilyon dollar məbləğində vəsait xərclənib. Və artıq araşdırmalar göstərir ki, xərclənən həmin vəsaitlərin böyük bir hissəsi, 5-6 milyar trilyon hissəsi artıq insanların yığım hesablarında toplanıb qalıb. Və insanlar eyni zamanda bu vəsaitləri harasa xərcləməlidir. Və gəlirlərin aşağı olduğu, xüsusilə də dövlət istiqrazlarında kifayət qədər aşağı olması artıq insanların marağını bir çox sahələrdə mövcud olan səhmlərə və eyni zamanda müşahidə edirik ki, yəni bununla paralel alternativ alətlərə, misal üçün kriptovalyutalara da artırıb. O baxımdan biz bu sahədə, həm bir çox sahələrdə və xüsusilə də farmasevtik sahələrdə biz səhmlərin qalxmasının, yəni qiymətinin qalxmasını müşahidə etmiş oluruq. Təbii ki, bu paralel başqa sahələrlə də müşahidə olmayacaq. Xüsusilə də pandemiyadan əziyyət çəkən sahələr var. Misal üçün, kruiz sahələri var, hansılar ki, gəmi, yəni dünyada səyahəti təmin edən sahələrdir. Ondan sonra hal-hazırda proqnozlar, gözləntilər ondan ibarət olacaq ki, uçuşlar bərpa olunduqdan sonra, sərhədlər açıldıqdan sonra, sərnişin daşıma xüsusilə də airline vasitəsilə, hava vasitəsilə, sərnişin daşıma ilə məşğul olan şirkət yəni səhmlərində biz müəyyən artımlar müşahidə etmiş olacaq. Təşəkkürümüzü bildiririk sizə, Seymur bəy, ətraflı məlumata görə minnətdarıq və keçək bir digər siyasi mövzumuzun müzakirəsinə. Xüsusilə də dünəndən etibarən Kaliber Azın verdiyi məlumata görə 3 hərbçi, erməni hərbçi Ermənistana təhvil verilib və Rüstəm Muradov Qarabağdakı Rusiya sülh məramlarının rəhbəri təyyarə ilə həmin hərbçiləri Yerevana aparıb, Bakıya gələrək elə bu müstəvidə müzakirə aparaq. Digər bir mövzumuz da əlbəttə
əlbəttə ki, Sergey Lavrovun Ermənistana, daha sonra isə Azərbaycana səfəri ilə bağlı olacaq və bizimlə bağlantıda siyasi şərhçi Nazim Cəfərsoydu. Nazim bəy, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Sabahınız xeyir olsun, Nazim bəy. Sabahınız xeyir, Tünara xanım. Sabahınız xeyir, Asım bəy. Nazim bəy, elə son məlumata görə Ermənistan hərbçiləri Robert Vardanyan, Samvel Şunxem və Seyran Tamraziyan artıq öz ölkələrinə təhvil verildi. Ümumiyyətlə, bu prosesi necə dəyərləndirirsiniz? Bilirsiniz, Rasim bəy, Qarabağ məsələsində hal-hazırda, Azərbaycan-Ermənistan münaqişəsində hal-hazırda gəlinən nöqtədə müəyyən sarı simlər, həssas nöqtələr var. Bu həssas nöqtələrin bizim üçün əhəmiyyətli olanı var, Ermənistan üçün əhəmiyyətli olanı var, digər qlobal aktorlar üçün, regional aktorlar üçün əhəmiyyətli olanları var. Son dövrlər bunlardan, xüsusən qələbə, Azərbaycanın qələbə qazanmasından sonraki prosesdə biz bu prosesdə ən həssas məsələlərdən biri bu Ermənistandakı Ermənistanın hərbiçilər məsələsidir. Azərbaycan tərəfi çox haqlı olaraq buna Ermənistanlı teröristlər deyir, çünki 10 noyabrdan etibarən. Ermənistan tərəfi də buna əsirlər şəkildə xarakteriz edir. Bu proses bütün məsəl aktorlar üçün, maraqlı aktorlar üçün həssas mövzulardan birinə çevrilir. Ermənistan üçün iç və baxımdan çox maraqlı bir kompozisiya yaradıb. Çünki Ermənistanda xalq, orada çünki ciddi bir qrupdan bəhs edilir. Sayları bizim rəsmi rəqəmlərə görə 62-dir, qeyri-rəsmi müxtəlif şeylərə görə hətta sayı çox daha çoxdur. Müəyyən rəqəmlər səsləndirilir. Amma mən əsas bizim rəsmi rəqəmlər üzərindən getməyə daha doğru hesab edirəm. Bu birinci, burada erməni tərəfi xalq deyir ki, biz bunu bizə, bunlar niyə qayıtmır? Bu müxalifət də bunu Paşinyanı pis vəziyyətə salmaq üçün aktiv şəkildə istifadə edir. Paşinyan üçün də bu məsələ ona görə əhəmiyyətlidir ki, bir, Paşinyan xalq dəstəyi ilə, bilirsiniz, ordu ilə, bürokratiya ilə, müxtəlif qurumlarla, Qarabağ klanı ilə ciddi problemləri var. Müharibə məğlubiyyəti səbəbi ilə də ciddi problemlər yaşayır. Amma Paşinyan bütün bunlara baxmayaraq, öz dəstəyini xalqdan alır, küçələrdən alır. O xalqı, küçələri əlində tutmanın əsas motivlərindən biri onların dediklərinə qulaq verməkdir. Bu əsirlər məsələsi də o küçədən gələn səslərin, həm xalqın, həm müxalifətin ən gür məsələlərdən biridir, ən həssas məsələlərdən biridir. Təbii ki, bunun tam da Ermənistandakı seçki ərəfəsində gündəmə gəlməsi də Paşinyanın üçün bu bir siyasi maliyyət yaradır ki, aha, Paşinyanı buradan zəif nöqtədir də, Axilles tabanıdır. Oradan vura bilirlər. Ona görə Paşinyan bu məsələni mövzu kimi gündəmdə problemi həll eləməyə çalışır. Digər tərəfdən, biraz paradoksal görünəcək, amma bu məsələ Paşinyanın biraz maraqlarına da xidmət edir. Çünki belə olanda, çünki Paşinyanın qarşısında buna alternativ başqa problemlər Azərbaycan heç bu zaman güzəşdə getməyəcək və Paşinyanın da mövcud halda həll etməsinin mümkün olmayacaq məsələlərdir. Bunun alternativi Ermənistan siyasətində Zəngəzura qarşı çıxmaqdır. Çünki Paşinyan bunu həm özü istəmir, həm də buna güc balansı buna imkan vermir. İkincisi, Qarabağın statusu məsələsidir. Buna da imkan bizim buna Paşinyan buna gücə çatmır. Üçüncüsü, o Qarabağdan hərbiçilərin çıxarılması məsələsidir, o qanunsuz hissələrin. Bunda bizim qərarlılığımız ortadadır. Yəni, bütün bu pis variantlar içərisindən Paşinyan üçün ən uyğun variant kimi bu əsrlər üzərindən müzakirələrin davam etməsi kimi görünür. Bu baxımdan mövzu o tərəfə kilitlənmiş durumda. İkinci, Azərbaycan üçün də maraqlıdır ki, bir, Azərbaycan bu erməni hərbiçilər məsələsində bir, çox haqlıdır. İkincisi, bunun üzərindən Ermənistana da, Qarabağdakı teröristlərə də göstərir ki, 10 noyabr məsələləri tətbiq olunmasa, onun qaydaları tətbiq olunmasa, biz antiterror əməliyyatları keçirəcəyik. Nə tər daha əvvəl, çünki bu bilirsiniz də bu 60-62 nəfər bizim hərbi Azərbaycan ordusunun antiterror əməliyyatları nəticəsində, milli təhlükəsizlik orqanlarının antiterror əməliyyatları nəticəsində götürülübdür. Dolayısıyla
həm Qarabağdakı bu terörist revanşistlərə, həm Ermənistandakılara başa salır ki, bax, məsələ üzərindən bu. İkincisi, biz bu müzakirəni başladaraq, bu müzakirə üzərindən mövzunu Ermənistan daxili siyasətində bir gündəmə, haqlı olduğumuz bir mövzuda gündəmə çevirdik. Yəni, artıq bizim gündəmimizi müzakirə edirlər. Və bu, biz bu gündəmi lazım olanda öz maraqlarımıza uyğun şəkildə formalaşdırmağa xidmət edirik. Məsələn, Ermənistan daxili siyasətindəki həssas nöqtələrə basa bilirik. Paşinyanın pozisyonu zəifləyəndə onun güclənməsinə imkan verəcək, onun o status quo-nu qorumasına imkan verəcək həmlələr eləyir. Məsələn, bugünkü dünən Azərbaycan prezidentinin o 3 nəfər hərbiçini göndərməsi də, 3 nəfər hərbiçini göndərməsi də Ermənistan daxili siyasətindəki müzakirənin istiqamətini bizə hal-hazırda daha maraqlı olan tərəfə çevirmə və biraz da Ermənistan siyasətində Paşinyanın zəifləyən mövqeyini balanslaşdırma imkanı yaradır. Çünki biz baxırıq ki, Ermənistanda Paşinyanın mövqeyində müəyyən sarsıntılar olan kimi müəyyən həmlələrlə onun pozisiyasını qüvvətləndirdik. Bu eyni zamanda Qərb üçün maraqlıdır bu mövzu. Çünki başqa söhbət üzərindən mövzuya giriş eləyə bilmirlər. Qarabağ problemi status məsələsi. Biz yox deyirik. Ondan sonra Minsk qrupunun müxtəlif təşəbbüsləri ya da minalarla bağlı söhbət. Onlara ermənilər razı olmurlar. Amma bu məsələ həssas məsələdir. Buradan beynəlxalq güclər, xüsusən qərb güclləri prosesə müdaxil olmaq istəyirlər. Ona görə Avropa İttifaqında və də Avropada parlamentlər müraciət qəbul edirlər. Avropa Məhkəməsi bununla bağlı məsələləri həssas kəri gündəmə gətirir filan. Amma biz də bu həmlə ilə göstəririk ki, baxın, açılamaya diqqət edin. Araşdırdıq bunların cinayətə, Azərbaycan ordusuna qarşı, Azərbaycan devlətinə qarşı negativ bir cinayət tərkib edilişini görmədik, humanistlik elədik, göndərdik. Dolayısıyla burada da bizim imicimizi yeniləmə imkanı var. Təbii ki, biz, qısaca Rusiyanın mövqeyi də burada odur ki, biz Rusiyada maraqlı görür ki, burada proseslər gedir. Həm 10 noyabrın tətbiq edilməsindən maraqlıdır, həm də Rusiya, Türkiyə, Azərbaycanla Ermənistanın proseslərdə ondan narazı olmasından maraqlıdır. Həm də qərbi proseslə müdaxilədən maraqlıdır. Bu çərçivədə düşünmək lazım. Nazim Bey, bir sualımız da olacaq. Xüsusilə də bilirik ki, Sergey Lavrovun bugün Ermənistana səfəri baş tutacaq. Sabah isə rəsmi şəkildə görüş keçiriləcək. Daha sonra isə Azərbaycana səfər reallaşdırılacaq və qeyd olunub ki, ilki mərhələdə təbii ki, 10 noyabr bəyanatı və 11 yanvar bəyanatları müzakirə ediləcək. Hansı məsələlər müzakirə edilə bilər sizin fikrinizcə və hansı məsələlər öz həllini hələ də tapmayıb bu məqamda maraqlıdır və xahiş edərdim ki, 3 dəqiqə ərzində fikrinizi bildirəsiniz. Bu əsirlər söhbətinin, bu teröristlər söhbətinin Lavrovun ziyarəti öncəsində gerçəkləşməsi də hesablanmış bir şeydir. Eyni zamanda həm düşünürəm ki, Paşinyan-Lavrov müzakirəsində, sonra da bir neçə gündən sonra Lavrov Paşiyə gələcək, bizim marağımıza uyğun olan bəzi məqamlar orada müzakirə olunacaq deyə düşünürəm. Bu mina xəritələri söhbəti ola bilər. Ermənistan ordusunun Qarabağdan qanunsuz birləşmələrinin, işğalçı birləşmələrinin çıxarılması məsələsi ilə bağlı prosesin idarə olunması çərçivəsində ola bilər. Zəngəzur məsələsi səbəbi ilə Ermənistanda yüksələn dalğanın daha da yumşadılması mənasında ola bilər. Müxtələm, təxmin edirəm ki, bu məsələlər. Ola bilsin ki, bilirsiniz, Lavrovla, üzrəm, Makronla Putin danışmışdı ki, bəs Qalıq Qarabağ kontekstində müəyyən təşəbbüslər gündəmə gələ bilər. Düzdür, Azərbaycanda buna negativ yanaşırlar, ictimai rəydə və ya müəyyən analitiklər. Mən o qədər negativ yanaşmıram, çünki biz baxacaq, bizə nə təklif edirlər. Əgər bizim tərəflərimiz, mina xəritələri, ondan sonra erməni işğalçı birləşmələrinin oradan çıxarılması, Azərbaycanın suverenliyinin Xankəndidə tətbiqi ilə bağlı təkliflərlə gələcəksə, biz təbii ki, onlara bizim marağımıza uyğundursa müsbət cavablar verə bilərik. Ancaq statü ilə bağlı, Zəngəzurun bu 10 noyabrdakı məsələlərlə bağlı problem yaratsalar, təbii ki, biz onlara yox deyəcəyik. Düşünürəm ki, öncə bu məsələlər Paşinyanla müzakirə olunacaq təxminən, sonra bu məsələlər yəqin ki,
Moskvada bir daha müzakirə olunacaq yuxarı səviyyədə. Sonra oradakı cavablar çərçivəsində Azərbaycana gəliniləcək. Mən təxminən bu çərçivədə ola biləcəyini düşünürəm. Bir də Rusiya bu proseslərlə körlənən imicini düzəltməyə çalışır. Bu İskəndər məsələsi, ondan sonra bu başqa məsələlər, Zəngəzur məsələsi. İskəndər məsələsi ilə biz də imici körlənib, Zəngəzur məsələsi ilə Ermənistanda və başqa məqamlar var. Onu biraz daha düzəltməyə yönəlik və Qərbin də buradakı aktivliyini dayandırmağa yönəlik bir fəaliyyət ortaya qoymağa çalışır. Təşəkkürümüzü bildiririk sizə ətraflı şəkildə məsələləri şərh elədiyiniz üçün və təbii ki, görüşdən sonra yəqin ki, daha detallı aydın olacaq ki, vəziyyət nə yerdədir, hansı məsələlər öz həllini tapdı, hansı məsələlər isə hələ də açıq sual olaraq qalır. Mən ümid edirəm və inanmağa çalışıram ki, Azərbaycanın bu humanist siyasəti, 3 erməni hərbçinin vətəninə qaytarılması, Lavrovun regiona Ermənistan və Azərbaycana səfəri danışıqlara birbaşa təsir eləyəcək. Belə, bu mövzu ilə bağlı müzakirəmizi yekunlaşdırırıq və günün əsas digər xəbərlərini də müzakirə etməliyik. Xüsusilə də nəzərə alsaq ki, bugün doğrudan da küçəyə çıxan şəxslər hətta böyük bir həyati təhlükə qarşısındadırlar. Güclü külək var və baxmayaraq ki, Bakı küləklər şəhəridir söylüyürük, amma yazın ortasında belə küləyi də görmək biraz təəccübləndirir. Görək nə qədər müddət davam eləyəcək və nə zaman külək günəşlə əvəzlənəcək. Hətta regionlarda qar yağacaq deyirlər. Nə dərəcədə real xəbərdir. Elə istəyərdik əməkdaşımız Nuridədən bu haqda soruşaq və hal-hazırda paytaxtımızda hava durumu necədir? Nuridə, hər vaxtın xeyri olsun. Salamlayırıq səni. Salam, Nuridə. Elə, ilkin kadrlardan da hər şey aydındır. Vaxtınız xeyir, Çinara və Rəsim. Mən də sizi salamlayıram. Bəli, Çinara, sən də dediyin kimi, yəqin kadrlardan artıq görürsünüz. Paytaxtda çox güclü külək hakimdir hal-hazırda. Günün erkən saatlarından etibarən, hətta dünən də artıq sinoptiklərin verdiyi xəbərdarlığı əsasən külək hiss olmağa başlamışdı gecə saatlarında. Bugün isə biz artıq günün irəliyən saati kimi bugün küləyin daha da sürətinin artdığını görürük. Hətta bu çox təhlükəli bir hal aldığını deyə bilərik. Çünki biz bu olduğumuz əraziyə, yəni Dağüstü parka gələnə də yollardakı vəziyyətlə də tanış olmaq imkanımız oldu və görürük ki, avtomobil vasitələri belə bəzi yerlərdə çətinlik çəkirlər, xüsusən də motosikletlər, velosipedlər bu cür nəqliyyat vasitələri ümumiyyətlə belə havada hərəkət edə bilmirdilər. Təbii ki, bununla bağlı da dünən Fövqəladə Hallar Nazirliyi vətəndaşlara xəbərdarlıq eləmişdi. Zərurət olmadığı halda bayra çıxmamağı ümumiyyətlə belə havada hərəkət etməməyi məsləhət görmüşdü. İndi operatorum İlhamdan xahiş edəcəm ki, şəhərin kadrlarını sizə göstərsin. Düzdür, biz Dağüstü Parkın daha yüksək ərazisində dayanmışdıq az öncə və oradan bağlantı eləmək istəyirdik. Amma dediyim kimi, hava şəraitinin çox pis olması bizə də imkan vermədi ki, həmin bağlantını eləyək və şəhərin tam mənzərəsini sizə göstərək. Və biz hazırda bağlandığımız ərazidən belə müəyyən qədər küləyin sürətli olmasını görmək mümkündür. Qeyd edeyim ki, müşahidə olunan külək qeyri-sabitdir. Yəni, bəzi hallarda küləyin sürəti həddindən artıq çox olur, bəzi hallarda nisbətən sakitləşir, amma bütün hallarda bu hal təhlükəli hesab olunur. Elə müvafiq qurumların xəbərdarlığını bir qədər əvvəl diqqətinizə çatırdım. Eyni zamanda Bakı Nəqliyyat Agentliyi də xəbərdarlıq eləmişdi avtobusların və sərnişinlərin hərəkəti ilə bağlı. Çünki küləkli hava şəraitində xəbərdarlığa əsasən vətəndaşların minib düşmə zolaqlarında, avtobuslara minib düşmə zolaqlarında ehtiyatlı olmağa çağırılmışdı. Belə hələlik çatdıracaqlarım bu qədərdir. Sevindirici hal ondan ibarətdir ki, günün bu saatına dəyək hələlik küləyin fəsadları ilə bağlı heç bir rəsmi məlumat yoxdur. Əgər günün irəliyən saatlarında belə bir məlumat olarsa, biz çəkiliş komandamızla birlikdə sizin və işgüzar səhərin izləyicilərinin diqqətinə həmin məlumatları da çatdıracaq. Təşəkkür edirik Nuridə, ətraflı məlumata görə özünü qoru və təbii ki, digər vətəndaşlarımıza da səslənirik ki, zərurət olmadığı təqdirdə bugün küçəyə çıxmamağa çalışın, çünki hər an təhlükəli vəziyyətlə üzləşə bilərsiniz. Və eyni zamanda Fövqəladə Hallar Nazirliyi də artıq dünəndən etibarən əhaliyə xəbərdar etdi ki, həm şəhərdə paytaxtda hərəkət edərkən, bir yerdə dayanarkən və nəqliyyat vasitələrini saxlayarkən çox diqqətli olsunlar və artıq bölgələrdən verilən məlumata görə elə biraz əvvəl biz Gəncə ilə bağlı məlumatı çatdırdıq. Yağmurlu hava, küləkli hava artıq fəsadlar törətməyə başlayıb. Az öncə də qeyd elədiyimiz kimi, təbii ki, bizə həm də bu
küləkli havanın nə zaman həyatımızdan çıxacağı maraqlıdır. Ona görə də təklif eləyədim ki, Proqnozlar Bürosunun rəhbəri Gülşad Məmmədova ilə danışaq və o bizə məlumat versin ki, belə deyim, bugün və sabah davam eləyəcək, yoxsa bugündən etibarən artıq yavaş-yavaş külək öz yerini sabit hava şəraitinə verəcək. Elə yer gəlmişən Çinarə hava şəraitinin kəskin korlanması və küləklə bağlı Azərbaycan Xəzər Dəniz Cəmsiliyi də xəbərdarlıq edib və xəbərdarlıqda qeyd olunur ki, 5 may tarixində yəqin, yəni bugün Xəzər dənizində gözlənilən hava şəraiti ilə əlaqədar olaraq gəmlərə xəbərdarlıq göndərilir və xəbərdarlıqda qeyd olunur ki, küləkli hava şəraiti ilə əlaqədar olaraq bütün gəmlərə nəzərə çatdırılsın ki, gözlənilən hava şəraiti ilə əlaqədar gəmlərdə qabaqlayıcı təhlükəsizlik tədbirləri görülsün, gəmlərin qeyd olunan tarixdə təhlükəsizlik sığınacaqlarına getməsi də təmin olunsun. Yəqin ki, bugün təhlükəli yerlərdə işləyən insanlar da işə çıxmayacaqlar, daha çox evdə qalmağa üstünlük verəcəklər. Əks halda biz istehsalatda müxtəlif problemlərin, müxtəlif bədbəxt hadisələrin yaşandığını yəqin ki, eşidəcəyik gün ərzində. Bir xəbər də var bununla bağlı. Külək bugün dənizdə 30 metr saniyə kimi yüksələcək və eyni zamanda dalğanın hündürlüyü də 2-3 bəzi hallarda isə 6 metrə kimi çatacağı da gözlənilir. Belə, Gülşad xanımla bağlantımızı yaradaq və o bizə ətraflı şəkildə hava şəraiti ilə bağlı məlumat versin. Hər vaxtınız xeyir olsun, Gülşad xanım. Salamlayırıq sizə. Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük. Gülşad xanım, az öncə biz kadrları təqdim etdik və küçədə təbii ki, hava şəraiti heç də ürək açan deyil. Həddindən artıq külək var, küləyin sürəti yüksəkdir. Bəli. Və siz bu barədə məlumat verərdiniz, nə qədər müddət davam eləyəcək? Bəli, çox doğru qeyd elədiniz. Bugün 5-ci gecə saatlarından başlayaraq ölkə ərazisində hava şəraiti kəskin dəyişib, bəzi yerlərdə şimşək çaxıb, ara bir yağış yağıb, aylar ilə isə yağıntılar intensiv və güclü olub. Və paytaxtda müşahidə etdiyimiz kimi güclü şimal qərb küləyi əsir. Bugün küləyin maksimal sürəti 15-20, bəzi yerlərdə isə 25-30, yarımadanın bəzi ərazilərində isə ara bir 33 metr saniyədə güclənəcək. Bölgələrdə də şimşək çaxacaq, yağış yağacaq, aylar yerlərdə yağıntılar intensiv və güclü olacaq. Yağan yağışlarla əlaqədar çaylarda suluğun artacağı istisna olunmur. Və bu, qısa bir müddətli olacaq. Artıq 6-sı gecə saatlarından başlayaraq yağıntılar tədricən kəsiləcək. Və güclü şimal qərb küləyi gecə saatlarından mülayimləşəcək. Sabah gün ərzində şimal şərq küləyəcək. Çox sağ olun, təşəkkürümüzü bildiririk sizə, minnətdarıq və bir də vətəndaşlara səslənirik ki, ehtiyatlı olun və küçəyə çıxarkən təhlükəli hallardan üzləşməmək üçün həm belə deyim, yüksək və yaxud da yarı tikillərin yanından keçməyin və yaxud da avtomobillərinizi elə yerlərdə saxlayın ki, ağacların qırılması və digər problemlər sizi çətin vəziyyətdə qoymasın. Deməli, yalnız bugün qeyri mülayim hava şəraiti hökm sürəcək. Sabahdan yəqin ki, havalar yenidən qaydasına düşəcək. Belə, verilişimizin birinci hissəsində sizə çatdıracaqlarımız bunlar idi. İkinci hissədə də fərqli mövzuların müzakirəsi ilə qarşınızda olacaq. Xüsusilə də Qarabağda görüləcək işlərdən, həyata keçiriləcək layihələrdən və xüsusilə də Türkiyə şirkətlərinin yatıracağı investisiyalardan danışacaq. Görüşərik.